Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Abşeron City yaşayış kompleksində 9 mərtəbəli tam yaşayışlı binadır. 9 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bura mənzilimizin qonaq otağıdır. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Dərhal alıb köçüb yaşaya bilərsiniz. 61 kvadratdan ibarətdir. Burada mətbəx yerləşir. İstipoldu mətbəx. Abşeron City yaşayış kompleksi bildiyimiz kimi etibarlı şirkətlərdən biridir. İşıqlı bir mənzildir. Təmir zamanı bahalı materiallardan istifadə olunub. Burada yerləşir giriş hissəsi və giriş qapısını görürük burada. Girişdən solda bu istiqamətdə geniş belə bir şkaf da yığa bilərsiniz. Burada isə yerləşir sanitar qovşağı. Aksesuarları quraşdırılıb, asma tavanla yığılıb. Sənəd hal-hazırda Abşeron City yaşayış kompleksinin müqaviləsidir və bildiyimiz kimi etibarlı şirkətlərdən biridir və burada isə yataq otağı yerləşir. Bu arada siz də evinizi, mülkünüzü satmaq istəsəniz, dikdə olan nömrə ilə əlaqə saxlayırsınız. Evinizi, mülkünüzü satmaqda sizə yardımçı ola bilərik. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun.